Bəli, Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları ilə birlikdə Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri ilə də birgə gizli sexlərdə saxta spirtli içkilər hazırlayan və hətta belə desək, gördüyünüz bu saxta içkilərdir. Bu isə onların qurduğu sexdir, satış şəbəkəsidir və belə bir mütəşəkkil cinayətkar dəstəyə qarşı xüsusi kompleks əməliyyat tədbiri həyata keçirilib və baxın görün, onlar saxta içkilərin satışını necə həyata keçiriblər. Məyyən olunub ki, Bakı şəhər sakini Nazim Duşturovun başçılıq etdiyi mütəşəkkil cinayətkar dəstə bir müddətdir ki, paytaxtda müxtəlif ünvanlarda yerləşən gizli sexlərdə, şadlıq saraylarında və restoranlarda istifadə edilən xarici ölkələrdə istehsal olmuş spirtli içkilərin boş butulkalarını yenidən qablaşdıraraq müxtəlif yaşayış obyektlərində və şərab evlərində satışını təşkil edib. İstifadə olunmuş xarici ölkələrdə istehsal olmuş spirtli içkilərin boş butulkaları şüşə sexləri adı altında pərdələnərək, fəaliyyət göstərən qəbul məntəqələrində toplanaraq təkrar qablaşdırmaqla yenidən satışa çıxarılır. Nazim Duşturova məxsus Bakı şəhər Nəsimi rayonunda yerləşən şərab evləri və ambarlarda, Xətai, Suraxanı və Binəqədi rayonlarında yerləşən sexlərdə müxtəlif xarici əmtəə nişanlarından istifadə edilməklə satış üçün hazırlanmış xeyli sayda saxta araq, brend viski adları olan butulkalarda qablaşdırılan saxta içkilər, tekila, saxta aksiz markalar, qablaşdırma üçün nəzərdə tutulmuş 60 min ədəd müxtəlif əmtəə nişanlı butulkalar və s. köməkçi vasitələr aşırı olunaraq maddi sübut kimi götürülüb. Spirtli içkilərdən götürülmüş nümunələrin ekspertizası zamanı müəyyən edilmişdir ki, onlar istifadəyə tam yararsızdır. Həmin içkilərin tərkibində yüksək toksiki təsirə malik metil spirtinin miqdarı normadan dəfələrlə yüksək olduğundan onlar insan həyatı üçün təhlükəlidir. Aşkar olunmuş faktla bağlı baş idarədə mütəşəkkil dəstənin başçısı Nazim Duşturov, eləcə də dəstənin digər üzvləri Gürcüstan vətəndaşı Ayaz Şərifov, Ağdam sakini Elçin Mir Zəyif, Salyan sakini Mir Süleyman Ağayev, eləcə də paytaxt sakinləri İsmail Talıblı və Aydın Azayev barəsində cinayət işi başlanmış, dəstənin hər bir üzvü barəsində məhkəmə qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda cinayət işi üzrə qeyd olunan qanunu zidd halların tam və hər tərəfli araşdırmaqla təqsirli şəxslərin dairəsinin tam müəyyənləşdirilərək məsuliyyətə cəlb olunmaları istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Elvin Dəmirli, ATV Xəbər.